Ölkəyə idxal olunan məhsulların həm həcmi, həm də dəyəri artır. Təkcə bu ilin ilk aylarında süd və qaymaq idxalına çəkilən xərclər ötən ilin eyni dövrü ilə müqayisədə 61% yüksəlib. Ümumi idxal həcmi də artıb. Bu isə o deməkdir ki, ölkəyə daxil olan məhsullar artıq daha baha başa gəlir. Nəticədə bu artım zəncirvari şəkildə bazara ötürülür və qiymətlərdə bahalaşma qaçılmaz olur. Azərbaycana idxal olunan süd və süd məhsullarının qiyməti 19,3% artıbdır. Bunun səbəbi isə dünyada baş verən kataklizmlər, geosiyasi narahatlıqlar səbəbindən enerji qiymətlərinin bahalaşması, logistika imkanlarının məhdudlaşması, sığorta xərclərinin artması dünya bazarında inflyasiya yaradıb və bu inflyasiyada məhsul idxal edən bütün ölkələrə yansıyır, o cümlədən də Azərbaycana. Bütün bunların fonunda bir sual ortaya çıxır. Yerli istehsal tələbatı ödəyə bilirmi? Ekspert qiymətləndirmələrinə görə ölkədə kənd təsərrüfatı istehsalı artsa da bazarın tələbatını tam qarşılamır. Bu səbəbdən idxaldan asılılıq qalmaqda davam edir və bu da qiymətlərin xarici təsirlərdən asılı olmasına gətirib çıxarır. Digər tərəfdən bəzi sahələrdə istehsal potensialı olsa da bu imkanlar tam istifadə olunmur. Nəticədə həm idxal artır, həm də daxili bazarda qiymətlər yüksək olaraq qalır. Pendir valla 10 manata, kərə yağı 25 manata, qaymaq 10 manata, şor 2 manata. Qalxma ehtimalı var. Yəni ki, hər şeyin qiyməti qalxır, ağartının da qalxma ehtimalı var. Biz satdığımız bu kənd məhsulları həm keyfiyyətlidir, həm də ki, biraz baha başa gəlir da. Yəni ki, ona görə qiymət qalxacaq. Tələbat çoxalır, istehsal az olur, kətdən az gətirirlər. Biz də məcbur oluruq ki, maşından alaq, özümüz hazırlayaq da. Onda bizə biraz baha baş gəlir, onun qiyməti də qalxır onda. Şəki bazarlarında isə satıcılar deyirlər ki, tələbat qismən ödənilir, qiymətlər isə qalxa bilər. Kətçilər gətirirlər, düzdür indi, onları zəhmətləri çoxdur, zəhmətlərinə görə ucuzdur da. Əvvəlki illər lap çox idi. İntihaslı o illərə baxmış, bu illər bu yağdır, bu məhsullar azdır. İllərdə camış yağı. Camış yağı cəmaatın tələbatı çoxdur. Ancaq qismən ödəyə bilir o. Burada həmişə qatıq, süd, qaymaq, yumurta, şor, belə şeylər satıram. O illərdə laf çox idi. Ucuzluq da var idi. İl və ildən bahalanır qiymətlər. Məhsul da biraz azalır, amma yenə də bizim şəki cəmaatını ödəyir. Bölgələrdə apardığımız müşahidələr də göstərir ki, xüsusilə süd məhsulları, yağ, pendir kimi ağartı məhsullarında qiymətlər artım tendensiyası göstərir. Alıcılar isə deyirlər ki, qiymətlər hər gün olmasa da mərhələli şəkildə artır və bu da ailə büdcəsinə ciddi təsir edir. Ayşən Sərdarqızı, Rafiq Həsənov, Rəhmən Həkimzadə, Kəmalə Əlimuradova, Xəbər Ertəsi.